Prezident İlham Əliyev oktyabrın 26-sında Cənubi Afrika Respublikasının ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Pule İsaq Malifaninin etimadnaməsini qəbul edib. Səfir Pule İsaq Malifani Fəxri Qaravul dəstəsinin qarşısından keçdi. Pule İsaq Malifani etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra Prezident İlham Əliyev səfirlə söhbət etdi. Azərbaycan Respublikası ilə Cənubi Afrika Respublikası arasında siyasi əlaqələrin çox yaxşı səviyyədə olduğunu vurğulayan dövlət başçısı ölkələrimizin iqtisadi və ticarət sahələrində də əməkdaşlığın genişləndirilməsinin zəruriliyini qeyd etdi. Artıq bir neçə ildir Azərbaycanın Cənubi Afrika Respublikasında səfirliyinin fəaliyyət göstərdiyini bildirən Prezident İlham Əliyev ölkələrimiz arasında əməkdaşlıq sahələrinin müəyyənləşdirilməsi və biznes nümayəndələri üçün imkanların yaradılması baxımından səfirliklərin rolunu vurğuladı. Səfir Pule İsaq Malifani ölkələrimiz arasında mövcud əlaqələrin gücləndirilməsi işində səylərini əsirgəməyəcəyini bildirdi.